Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın həkimi, ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Doktorun müayinəsinə yazılmaq üçün 050 742 2233 nömrələrinə zəng edib qəbula yazıla bilərsiniz. Müsəlman olmasa da, bu alim dünyada insan beyni üçün ən xeyirli olan yaxşı mənada şoku açıqlayıb. Məsələ burasındadır ki, insan beynində yeni hüceyrələrin ifraz olunması üçün ən gözəl bədən şoklarından biri oruç tutmaqdır. Birlikdə baxaq. Avstraliyalı tanınmış sağlam həyat mütəxəssisi Barbara O'Neill hipokampusda beynin bir hissəsində yeni hüceyrələrin böyüməsini stimullaşdıra biləcək 3 şok edici metodu açıqlayıb. Mütəxəssis ilk sırada oruç tutmağı göstərib. O'Neill bunun asan yolunu izah edib. Kral kimi səhər yeməyi, kraliça kimi şam yeməyi və sonra səhərə qədər 18 saat oruç tutmaq. Yeməkdən imtina etmək bədən üçün bir şokdur. Müsbət mənada şok. Bu, beyni stimullaşdıran və orqanizmi cavanlaşdıran amillərdəndir. İkinci, isti soyuqdur. Mütəxəssis ikinci sırada duş qəbul edən zaman hər isti su axınından sonra dərhal soyuq su altında dayanmağı məsləhət görür. Bu su dərəcəsinin kontrastı yeni beyin hüceyrələri ifraz edir. Üçüncü, yüksək templi və intervallı məşqlər. Bu üçüncü metod orqanizmə şok effekti verir və immunitet sistemini aktivləşdirməyə köməklik göstərir. Sağlam həyat üçün sürətlə qaçmaq, bir müddət dincəlmək və əvvəlki templə yenidən qaçmaq Avstraliyalı tanınmış sağlam həyat mütəxəssisinin sağlamlıq sirləridir. Yay yaxınlaşır və bir çoxlarınız vitamin qəbul eləməyə başlamışsınız. D vitamini, A vitamini, gözəl görünmək üçün Y vitamini. Amma təbii ki, bunların heç birini nə həkimlə məsləhətləşmişsiniz, nə də həkimlərin nəzarəti var. Nəticədə isə bu vitaminləri qəbul elədikdən sonra zəhərlənə bilərsiniz. Ürək damar sisteminizdə çox ciddi problemlər yarana bilər. Bununla bağlı Bioloji Təbabət Klinikasının kardiyoloqu Aynur Əlizadə danışıb. Baxaq görək doktor bizə nələri məsləhət görür və nəyə görə vitaminləri həkimin məsləhəti və nəzarəti olmadan içmək olmaz və uşaqlara da xüsusilə vermək olmaz. Yaz fəslinin gəlişi ilə bir çox insanlar həkim məsləhəti və nəzarəti olmadan müxtəlif vitaminlər qəbul edir. Bu hal insan orqanizminə, xüsusən də ürək-damar sisteminə təhlükə yaradırmı? Suala Bioloji Təbabət Klinikasının kardiyoloqu Aynur Əlizadə cavab verib. İmmun sistemini yaxşılaşdıracaqlarını düşündükləri üçün müxtəlif maddələrdən, vitaminlərdən, minerallardan istifadə edirlər. Biz bunu hər zaman israrla tövsiyə edirik ki, həkim məsləhəti olmadan hər hansı bir qida əlavəsini və yaxud dərmanı qəbul etmək düzgün deyil. Çünki vitaminlər fayda verəcəyi qədər ziyanlı təsirləri də ola bilir. Çünki digər həm ürəyin işini, həm digər orqanların işi haqqında pasientin məlumatı olmadığı üçün bəlkə də zərərli təsir göstərə bilər. Deyək ki, orqanizmdə damar daralması var isə, biraz da damarın tam tutulmasına, yəni miokard infarktına gətirib çıxarda bilər. Onun üçün dərmanların həkim nəzarəti olmadan, yəni vitaminlərin həmçinin qəbul olunması tövsiyə olunmur. Əgər bir xroniki xəstəlik və yaxud kəskin xəstəlik varsa, həkimə müraciət etmək lazımdır. Kardiyoloq Aynur Əlizadə sağlam orqanizmə sahib olmaq üçün vitaminlərin qəbulu yerinə təbii qidalanmanı, açıq havada gəzməyi və stresdən uzaq olmağı məsləhət görüb. Dünyada ilk dəfə meymun virusuna insan tutuldu. Quduzlaşan meymun insanı dişlədikdən sonra təcili olaraq xəstəxanaya çatdırılıb. Detalları xəbərimizdə izləyək. Hong Kongda həkimlər ilk dəfə insana herpes B virusuna yoluxma halını qeydə alıblar. Bu barədə Hong Kong Səhiyyə Departamenti yanında Sağlamlığın Mühafizəsi Mərkəzi məlumat yayıb. Qeyd edilir ki, 37 yaşlı kişi martın 21-də səhhətinin pisləşməsi və hərarətinin yüksəlməsi şikayətləri ilə xəstəxanaya daxil olub. Aparılan analizlərin nəticəsində məlum olub ki, xəstə herpes B virusuna yoluxub. Ailəsi bildirib ki, həmin şəxs fevralın sonunda Hong Kongdakı parkı ziyarət edərkən vəhşi meymunlarla təmasda olub. Yaxınlarının sözlərinə görə heyvanlar onlara xəsarət yetirib. Kişi hazırda reanimasiya şöbəsindədir. Onun vəziyyəti ağır qiymətləndirilir. Təbii ki, dünyada baş verən ən vacib tibb xəbərlərini sizə Səhiyyə televiziyası çatdırır və bu dəfə də dünya artıq yeni bir mərhələyə qədəm qoydu. Artıq beynin görüntüsü tamamilə açıq formada ictimaiyyətə təqdim edildi.
6 il ərzində hazırlanan bu cihaz sayəsində artıq həkimlərin saatlarla xəstələrlə danışmağa ehtiyacı qalmadı. Bu MRT vasitəsilə xəstənin şizofreniya, psixopat və digər psixoloji xəstəliklərdən əziyyət çəkməyi məlum olacaq. Necə deyərlər, elm getdikcə inkişaf eləyir. Ümid edirik ki, insanlığın sağ qalmağına bir dəstəkdir, köstək yox. İnsan beyninin ən aydın görüntüsü dərc edilib. Fransa Atom Enerjisi və Alternativ Enerji Agentliyi dünyanın ən güclü MRT cihazı ilə əldə edilən insan beyninin ən aydın görüntüsünü ictimaiyyətə təqdim edib. Verilən açıqlamaya əsasən INSULT adlı MRT cihazı çəkilmiş beyin şəklinin 20 ildən çox davam edən araşdırma nəticəsində əldə edildiyini bildirib. MRT cihazı son bir neçə ayda təxminən 20 sağlam könüllü üzərində sınaqdan keçirilib. Beyin görüntüsünün nüsxəsi təxminən 4 dəqiqəyə hazır olub. INSULT layihəsinin prezidenti, araşdırma direktoru Nicholas Boland verdiyi açıqlamada daha keyfiyyətli məlumat əldə etmək üçün araşdırmaların bir neçə ildə davam edəcəyini və məqsədlərinin psixiatriya sahəsində bir çox xəstəlikləri araşdırmaq olduğunu bildirib. 2026-cı ildən 2030-cu ilə qədər şizofreniya, bipolar pozuntu, Alzheimer və Parkinson kimi xəstəliklərin də diaqnozuna məhz bu MRT cihazı vasitəsilə qoyulacağını bildirib. Bir neçə il bundan əvvəl hamı tərəfindən çox sevilən Black Mirror, yəni Qara Güzgü filmində bu kadrları təxminən izləmişdik. Həyat yoldaşını itirən qadın bir şirkətdən öz həyat yoldaşının robot formasını sifariş eləmişdi və eyni onun səsində, onun görünüşündə və onun düşüncələri və sözləri ilə danışan həyat yoldaşı ilə bir neçə vaxt keçirmişdi. Amma bunun nəticələri kifayət qədər faciəvi olmuşdu. Eyni şeyi bugün həyatda, reallıqda süni intellekt vasitəsilə yaşayırıq. Birlikdə izləyək. Texnologiya inanılmaz sürətlə inkişaf etməyə davam etsə də, süni intellektin imkanlarının hədləri yaxşı məlum deyil. Bir istifadəçi mərhum anası ilə süni intellektdən istifadə edərək əlaqə saxlasa da, nəticələr onun gözlədiyi kimi olmayıb. Texnologiya ilə inkişaf edən süni intellekt bəzi hallarda zərərli deepfakes, yəni süni intellektin əsaslanan görüntü və ya sintezi texnikası ilə görüntü yaratmaq üçün istifadə olunur. Bu inkişaf etmiş süni intellekt şübhəsiz ki, müəyyən zərərlərə səbəb olsa da, bir qadın anasını itirmək ağrısının öhdəsindən gəlmək üçün texnologiyadan istifadə edib. 2018-ci ildə anasını itirən qadın onunla son dəfə söhbət etmək üçün ölüləri simulyasiya edə bilən süni intellekt proqramı ilə əlaqə saxlayıb. Süni intellektdən istifadə etmək üçün istifadəçilər mərhum haqqında anket doldurublar. Bu proqram onlar haqqında məlumatları məcmua şəklində toplayaraq şəxsin söylədiyi statları özündə ehtiva edir. Anası ilə söhbətdən qorxulu nəticələr aldığını deyən qadın süni intellektin anası kimi onunla söhbət etdiyini bildirib. Bu proqram ayda 10 dollar ödənişlə satılır. Kürəyimizdə çəkilən yod cədvəli bizi hansı xəstəliklərdən xilas eləyə bilər? Birinci, tənəffüs yollarının xəstəlikləri. Burun axdıqda burun körpüsü bölgələrinə yod çəkilir. Quru öskürəkdən xilas olmaq üçün boğazın və yuxarı sinənin dərisinə yod cədvəli çəkilir. Bu, diqqətlə yüngül toxunuşlarla edilməlidir. Varikoz xəstəliklərində. Varikoz damarları üçün gecə ayaqların problemli bölgələrinə yod tətbiq etmək tövsiyə olunur. Prosedurlar həftədə 2 dəfədən çox olmayaraq aparılır. Müalicə kursu 60 gün davam edir. Eyni zamanda yod cədvəli ənmələr və qançırlar üçün də çox faydalıdır. Yod hematomlardan xilas olmağa kömək edir. Bununla belə onu kontuziya nəticəsində yaranan qançırlar üçün dərhal tətbiq etmək olmaz. Fakt budur ki, bu cür zədələnmə şişliklə müşahidə olunur və yod onların rezopsiyasına mane ola bilər. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Xəbər oxumaq xoşunuza gəlirsə, o zaman sağlamolun.az saytına daxil olun. Mən isə xatırladım ki, xəbərlərə Baku City Hospitalın həkimi, ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Həkimin qəbuluna yazılmaq üçün 050-742-2233 nömrəsinə zəng edə bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.